Xətai rayonu Əliyağaş Xılınçlı 30 ünvanındayıq. Binada təmizliyimiz yoxdur. İydən, ifunətdən yaşaya bilmirik. Uşaqlarımızın orada oynamaq üçün, istirahət üçün heç bir şərait yoxdur. Güya bizi aldatdılar ki, 24 saat müddətində olacaq. Saat 6-dan bir də 12-nin yarısına kimi gəlir. Daha sonra su gəlmir. Bu qış hələ biz atapliyini bir düzəməli görmədik. Bloklarımız yaman gündə. Gəlirlər, kanalizasiyaçıları baxmır. Çıxır gedirlər. Oranın cücüləri gəlir evə. Dərman almaqdan da yorulmuşuq. Sentral atapliyini işləmir. Xanım, 9-cu mərtəbədə oluruq, donuruq. Yatanda üstümə ki, yorğan, mən qızına bilmirəm. Blokun üstü, uçur gedir. Padvalda mən özüm ora girmişəm. Bəlkə də 1 metr su var. Özdə izgən sular var. Sintəriyyəm çör, əmək bu sütündür, ha, bu saxlayır, bunu qoyduq. Borunu görürsünüz burada, əlavə buradan su çəkilir. Zirzəminin dolmasına? Zirzəminin dolmasına heç bir zədə yoxdur. Bu gəlir, bura tökülür. Açın. Burada da var, bunlar əlavədir. Yəni, əlavədir. Dövlətin tikdiyi borular deyil. İki gündən bir bağlanırdı. Məcburiyyət qarşısında qalmışıq, bura promoy, suyu gedim, tökəm. Yəni, burada kranta qoymuşuq, bura kimi çəymişik. Quruma dediniz, icazə aldınız mı? Jektən o injinərə dedim, dedi ki, heç bir sadə yoxdur. Biz deşmişik ki, binanın buradan iyi çıxsın, heç olmasa evdə olmasın. Bayırda olan zibillər bütün buradadır, xanım. Demək, çölə atmaqdansa gətirirlər, bura qoyurlar. Ən əsası isə burada bu elektrik xəttidir və şunur da açıqdır və hər saniyə burada yanğın baş verə bilər. Oradan qığılcıma baxın, dəmirdən. Görürsünüz ki, hər kəs özü üçün əlavə olaraq kanalizasiya xətti çəkib və bu xətərə gedir. Bax, buradan axıdılır zirzəmiyə.